Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Vessalatu vesselamu ala eşrefil enbiya'i vel mürselin. Nebiyyina Muhammedin ve ala alihi ve sahbihi ecma'in. Allahümme allimna ma yenfa'una. Ve enfa'na bima allamtana. Ve zidna ilma. Rabbi şrahli sadri ve yessirli emri. Ve ahlul ukdeten min lisani yefkahu kavli emma ba'd. İnşallah Bulugul Maram kitabının şerhi derslerine devam edelim. Bugünkü dersimizde inşallah Gablar fəslinə başlayırıq. Allah Teala'nın yardımı ilə, Allah'ın izniyle keçen dersimizde sular fəslini başa vurdu. Ve bu derste inşallah Gablar fəslini başlayırıq. Bu fəsli İbn Hacer rahimehullah Bulugul Maram kitabında sular fəslindən sonra getirip. Şeyh Abdullah Fevzan hafizahullah bu fəslin sular fəslindən sonra gelmesinin səbəbini qeyd edir və buyurur ki, su axan maye olduğu üçün, yəni onu saxlamaq üçün, yəni qaba ehtiyac var. Buna görə bu fəslin sular fəslindən sonra gəlməsi daha münasibdir. Ona görə ki, müsəlman istifadə etdiyi qabların hökmünü bilməlidir. Çünki Peyğəmbər sallallahu aleyhi ve sellem qabların istifadəsini, yəni bəzi qabların yəni istifadəsini qadağan etmişdir. Bəzi qabların istifadəsini qadağan etmişdir. Ona görə müsəlman bilməlidir ki, hansı qabı istifadə edə bilər və hansı qabdan istifadə edə bilməz. Və sonra şeyx buyurur ki, Əl-aslu fil-əniyə əl-hillu və tahara. Deyir ki, qabların istifadəsində əsil, yəni halallıqdır və təmizlikdir. Yəni əsil budur ki, ümumiyyətlə qablar təmizdir, yəni istifadəsi də halaldır. Yəni bunun əslinin halal olmasına dəlil nədir? Və şeyx dəlil gətirir, buyurur ki, Allah Teala Qur'an-ı Kerimdə Bəqara surəsi 29-cu ayda buyurur ki, "Huvallazi xalaqa lakum ma fil-ardı cəmi'a." Deyir ki, o Allah yer üzərində olan hər bir şeyi sizin üçün yaratmışdır. Yer üzərində olan hər bir şeyi sizin üçün yaratmışdır. Yani bu ayədə dəlil yeri hardadır ki, bu qabların əslinin halal olmasına. Yani Allah Teala bu ayədə bu neməti ilə minnət edir. Hansı neməti ilə? Yer üzərində hər bir şeyi insanlar üçün yaratmasıyla. Ve Allah Teala yalnız mübah olan şeylərlə minnət edir. Belə ki, yəni haramla minnət olmaz. Lakin nəyə ki haramlıq gəlibsə, şeyx buyurur ki, nəyə ki haramlıq gəlibsə, xüsusi olaraq onun haram olması qeyd olunubsa, yəni onun haram olması dəlillə bilinibsə, o istisnadır. Yəni əsl bilirsən ki, Allah Teala yer üzərində əsl hər bir şeyi insanlara halal edib, yalnız dəlillə bilinib haramlığı bilinənlərdən başqa, xüsusi olaraq istisna olunanlardan başqa. Bu fəsildə inşallah biz bugünkü dərsimizdə birinci və ikinci hədisi götürəcəyik. Bu iki hədisin ünvanı da eynidir. Yəni bu iki hədisin ikisinin də ünvanı bir ünvan altında bunları qeyd etmək olar. Şeyx birinci hədisə ünvan olaraq qeyd edib ki, təhrimul əkli və şurbi fi əniyyəti zəhəbi və fiddə. Qızıl və gümüş qablarda yemək və içməyin haram edilməsi. Qızıl və gümüş qablarda yemək və içməyin haram edilməsi. Hədisdə buyurur ki, An Huzeyfə ibn Yəmən radiyallahu anhuma qal, qalən nəbiyyə sallallahu aleyhi və səlləm, Lə təşrabu fi əniyyəti zəhəbi vəl fiddə, və lə təəkülü fi sihafihə, fə innəhə ləhum fi dünyə və ləkum fi l-əxirə. Muttefakun aleyh. Huzeyfe ibn Yemen radiyallahu anhümeden gelen hadiste buyurur ki Peygamber sallallahu aleyhi ve sellem bile dedi.
Kızıl ve gümüş kablarda su içmeyin. Ve la te'kulû fî sihâfihâ. Ve hemşin kızıl ve gümüş kablarda, sinilerde yemek yemeyin. Fe innehâ lehum fid dunya ve lekum fil âhirah. Hakikaten o kablar dünyadayken onlaradır. Yani kafirleredir. Yani dünyadayken onu kafirler işledir. Ve ahirette sizin içindir. Hadisi Bukhari ve Müslim rivayet edip. Ve Şeyh buyurur ki aslında alimler bu hadisi yemek ve içmek, yemekler ve içmekler kitabında kaydedirler. Lakin diyor ki İbn Hacer rahimehullah bu kitapta, bu fesilde kaydedilmesinin, yani taharet kitabında kaydedilmesinin sebebi odur ki bildirmek için ki kızıl ve gümüş kablarda dəstəmaz almağın haram edilmesi barədə yani diyen alimler var. Ve bunu bildirmek için şək yoxdur ki burada hədisdə yemek ve içmek gelip ancaq, ama bazı alimler yemek ve içmekten başka olan istifadeleri de burada daxil edirlər. Bu barədə inşallah hədisin şərhində keçəcək. Hədisin ravisi Hüzeyfe İbn-i Yemen radiyallahu anhudur. Hüzeyfe İbn-i Yemen İbn-i Cabir el-Absi radiyallahu anhu. İsmül Yemen atasının adı Hüseyl'di. Necə ki Sahih Müslim'de gelip atasının adı Hüzeyfe İbn-i Yemen radiyallahu anhu atasıyla birlikte İslam'a gelipler ve ikisi de Bedir dövüşünde iştirak etmek isteyipler, lakin müşrikler onların karşısına alıblar. Necə ki bunu İmam Müslim rahimehullah yine öz sahihinde rivayet edilir. Ve ikisi de Uhud dövüşünde iştirak edibler. Lakin Müslümanlar Hüzeyfe İbn-i Yemen radıyallahu anh'ın atasını tanımadıklarına göre, Müslümanlardan olduğunu bilmediklerine göre Müslümanlar onun atasını öldürübler. Ve İbn-i İshak zikredilir ki kitabında deyir ki Hüzeyfe radıyallahu anhu atasının diyesini, yani kan pulunu Müslümanlara sədəqə edir. Bilmediklerine göre öldürürler. Artık boyunlarına kan pulu diye düşür ve Hüzeyfe radıyallahu anhu ise bunu Müslümanlara sədəqə edir. Hüzeyfe radıyallahu anhu Peygamber sallallahu aleyhi ve sellem'den çok hadisler rivayet edib. Hüzeyfe radıyallahu anhu deyir ki özü, deyir ki, لَقَدْ حَدَّثَنِي رَسُولُ اللّٰهِ صَلَّى اللّٰهُ عَلَيْهِ وَسَلَّمْ مَا كَانَ وَمَا يَكُونُ اِلَى قِيَمِ السَّاعَةِ Deyir ki, artık Peygamber sallallahu aleyhi ve sellem mənə ne olup ve kıyamete kadar da ne olacak onlara deyir ki, danışmıştı. وَكَانَ يُسَمَّى صَاحِبَ السِّرِ لَنَّ النَّبِيَّ sallallahu aleyhi ve sellem اَسَرَّ اِلَيْهِ بِأَسْمَاءِ الْمُنَافِقِينَ Deyir ki, Hüzeyfe radıyallahu anhu sir sahibi adlanırdı. Sir sahibi adlanırdı. Çünkü Peygamber sallallahu aleyhi ve sellem ona münafıkların adlarını bildirmişti. Hansı ki o münafıklar ki Peygamber sallallahu aleyhi ve sellem Tebuk dövüşünden kayıttığı zaman Peygamber sallallahu aleyhi ve selleme hile etmek isteyen münafıkların adlarını Peygamber sallallahu aleyhi ve sellem Hüzeyfe radıyallahu anh'a bildirmişti. Hüzeyfe radıyallahu anhu Hendek dövüşü ve ondan sonra olan dövüşlerde iştirak edeyim. Hemşinin Irak fetihlerinde iştirak edeyim. Ve Ömer radıyallahu anhu onu başka ölkelere vali tayin edeyim. Ve böyle devam edeyim. Hatta hicretin 36. ilinde vefat edeyim. Osman radıyallahu anhu'nun öldürülmesinden 40 gün sonra. Hadisin tehrici malumdu. Hadisi Bukhari ve Müslim rivayet edip sahihliği hakkında danışmağa hiç ihtiyaç yoktur. Çünkü artık hamımıza malumdur ki Bukhari ve Müslim'in rivayet ettiği hadisler, sahih kitaplarında rivayet ettiği hadisler. Hadiste geçir ki la teşrabu içmeyin. Burada hitap Arap dilinde kişi cinsinde gelip la teşrabu, ama hitap kişi cinsinde olsa da Şeyh buyurur ki bu qadağan, bu nehi
Yani, la teşrabu ve la te'kulu. İkisi de yemeyin, içmeyin kişi cinsinde olsa da buradaki gadagan nehi kişilere ve kadınlara ikisine de hitap olunur. Kişilere de kadınlara da hitap olunur. Ve sonra hadiste geçir ki fe innehâ lehum fid dünya ve lekum fil âhirah. Hakikaten o gablar dünyadayken onlar üçündür, yani kafirler üçündür. Ahirette ise sizin üçündür. Ahirette ise sizin üçündür. Burada lehum diyen de kafirler kastolunur. Çünkü burada Peygamber sallallahu aleyhi ve sellemin sözünün, yani cümlenin formasından artık bunu bilmek olur. Nece ki buna, yani bu formada cümlelere Kur'an-ı Kerim'den de bazı deliller var. Mana budur ki enel kuffar humullezine yestemilun awani'z-zehab ve'l-fidda fi'd-dunya. Diyor ki manası budur ki kafirler yani dünyadayken kızıl ve gümüş kaplar istifade edirler. Yennehu leysa indehum dinun yemna'hum min zalik. Çünkü onlarda bir din yoktur ki hatta onlarda o kızıl ve gümüş kaplarına mani olsun, onlara qadağan etsin. Burada mana, yani dünyada iken kafirleredir sözünün manası. Bu o demek değil ki dünyada onlara halaldır. Çünkü ümmetle kafirlere dünyada iken Allah-u Teala'nın nimetlerinden faydalanmaya hiç onlara icazı yoktur. Çünkü onlar Allah'ın hakkını vermirler. Sonra Peygamber sallallahu aleyhi ve sellem ona göre der ki yani fe entum eyyuhel muslimun menhiyyun an teşebbih bihim. Şeyh hadisin manasında değil. Ve siz dedi ki ey Müslümanlar qadağan olunmuşsuz onlara okşamaktan. Burada neyi bildirir? Qadağanın sebebini bildirir. Qadağanın sebebi nedir? Kafirlere okşamamak. Bunun karşılığında da kıyamet günü mükafat olarak dünyada bunu terk ettiğinize göre mükafat olarak değil ki ahirette Allah Teala size bunu verecek. Ama onlar ise dünyadayken bu kabları istifade edenler ise öz günahlarına göre kıyamet günü onlar o kablardan yiyip içebilmeyecekler. Artık Bera İbni Azib radıyallahu anh'ın hadisinde geçip ki Peygamber sallallahu aleyhi ve sellem bize yedi şeyi emretti ve bizi yedi şeyden çekindirdi. Ve bu yedi şey içerisinde Bera İbni Azib radıyallahu anh'ın rivayet ediyor ki Peygamber sallallahu aleyhi ve sellem dedi ki وَعَنِ الشُّرْبِ فِي الْفِضَّةِ فَاِنَّهُ مَنْ شَرِبَ ف۪يهَا فِي الدُّنْيَا لَمْ يَشْرَبْ ف۪يهَا فِي الْآخِرَةِ Yedi şeyden biri de nedir? Gümüş kapta su içmekten çekindirip su veyahut da başka şey farkı yoktu. İster sok olsun. Burada su diyen de yalnız sırf su kastolunmur. Yani gümüş kapta içmekten çekindirip hakikaten kim dünyadayken o kapta içerse ahirette o kaptan içmez. Hemşin başka hadiste Ebu Hureyre radıyallahu anh'dan gelen hadiste Peygamber sallallahu aleyhi ve sellem buyurur ki Men şeribe fi aniyetil fiddati ve zehebi fi dunya lem yeşrab fihima fil ahire ve aniyetu ehlil cenneti el zehebu vel fidda. Kim kızıl ve gümüş kablarda dünyada iken içerse ahirette o kablardan içmez. Cennet ehlinin kabları da kızıldır, gümüştür. Ve esas sebep yani bu sebeptir ki burada qadağanın sebebi kafirlere okşamamak. En doğru sebep, en esas sebep insanın kafirlere okşamaktan çekinmesi. Peygamber sallallahu aleyhi ve sellem bunu istiyor. Lakin bazı alimler bazı sebepler qeyd deyiblər ki, hemşinin bu qablardan istifadə eləmək təkəbbürlüyə, fəxirlənməyə aparır. Vesiledir ve hemşinin sebeplerden zikredirler ki belə qablarda istifade etmek, o qablarda yemek yemek, içmek fağır, kasıp insanların qəlbini sındırır. Bu sebepler ise bu iki sebep tam doğru sebepler değil. Yani bu sebeplerde bazı necə deyək reddler var. Bu sebeplere reddler var. Bunları İbn-i Hüseyin Rahimullah şerhinde qeyd edilir. İnşallah o gelecek. Ve sonra İbn-i Kayyum Rahimullah'ın bu sebep hakkında
Yəni doğru səbəbin hansı olması haqqında sözünü gətirir şeyx. Şeyx İbn Qayyim rahimehullahın sözündə deyir ki: "Vas-savab ennel illə vallahu a'lam ma yaksubu istimaluha al-qalb min al-hay'a wal-halati al-munafiya lil-ubudiyya munafatan zahira." İbn Qayyim rahimehullah deyir ki, doğrusu qızıl və gümüş qabları istifadə etməyin qadağan olunmasında səbəb səbəb həqiqətən o qablardan deyir ki, istifadə etmək açıq aydın qulluğun halına, formasına ziddir. Və bu qəlbə əks təsir bağışlayır. Qulluq baxımından, yəni qəlbə əks təsir bağışlayır. Və lihəzə əlləl-nəbiyyü sallallahu aleyhi ve sellem bi ənnəhə lil-küffəri fid-dünyə iz ليس لهم نصيب من العبودية التي ينالون بها في الآخرة نعيمها. Dedi ki, buna göre de Peygamber sallallahu aleyhi ve sellem sebep olarak demiştir ki, hakikaten o kablar dünyada kafirler içindir. Yani belə ki, yani kafirlerin ibadetten hiçbir payları yoktur ki, hatta o ibadet karşılığında kıyamet günü nimet görsünler. فلا يصلح استعمالها لعبيد الله في الدنيا وإنما يستعملها من خرج عن عبوديته ورضي بالدنيا وعاجلها من الآخرة. Ve sonda İbn Kayyim rahimehullah buyurur ki, Allah'ın kullarına ise dünyadayken o kabları istifade etmek caiz değildir. O kabları yalnız Allah'ın kulluğundan çıkan, dünyayla razılaşan və ahirətdən öncə dünyanı əldə etmək istəyənlər istifadə edərlər. İbn Qayyim rəhməhullah bunu Zadul Məad kitabında gətirir. Və sonra Şeyx Abdullah Fəvzan buyurur ki: "Əl-hadisu dəlilun aləl-nəhyi anil-əkli vəş-şurbi fi-əvani-z-zəhəbi vəl-fiddə." Hədis deyir ki, qızıl və gümüş qablarda yemək və içməyin qadağan olunmasına dəlildir. Və hədə-nəhyi nəhyi lit-təhrim. Və şeyx buyurur ki, bu qadağan da haramlığı bildirən qadağandır. Bu qadağan haramlığı bildirir. وَالْعِلَّةُ فِي ذَٰلِكَ اَتَّشَبُّهُ بِالْكُفَّارِ Buradaki səbəb də deyir ki, qadağan səbəbi ilə kafirlərə oxşamaqdır. Kafirlərə oxşamağa görə, yəni oxşamaq bizə ümumiyyətlə qadağan olunduğuna görə qızıl və gümüş qablardan da istifadə etmək caiz deyil. Və sonra Şeyxülislam İbn Teymiyyə rahimehullahın sözünü gətirir. Şeyxülislam İbn Teymiyyə rahimehullah buyurur ki: "Vəlihəzə kənəl ulemə yec'alûna ittihazəl hariri və əvani'z-zəhəb vəl-fiddə təşəbbühən bil-küffar." Buna görə Şeyxülislam İbn Teymiyyə rahimehullah İqtida-i Sırat-ı Müstəqim kitabında der ki, buna görə də alimlər ipək paltar geyinməyi, qızıl və gümüş qablar götürməyi, onlardan istifadə etməyi kafirlərə oxşamaqdan sayırdılar. Kafirlərə oxşamaqdan sayırdılar. Və sonra şeyx burada alimlərin ixtilafını gətirir. Deyir ki, ixtilafəl ulemə hal təhrimu əvani'z-zəhəbi vəl-fiddə muxtassun bil-əkli vəş-şurbi kəmə huwa zahirul-hadis. Alimlər ixtilaf ediblər ki, qızıl və gümüş qabları istifadə etmək, yəni qadağan, qızıl və gümüş qabları istifadə etməkdəki qadağan yemək və içməkdə xasdır, yoxsa yəni bütün istifadə olunan şeylərdə qızıl və gümüş qablar qadağandır? Necə ki zahir, hədisin zahiri onu bildirir ki, yəni bu yemək və içməyə xasdır. Amma deyir ki, bəzi alimlər deyirlər ki, bu ümumidir. Cümhur alimləri deyirlər ki, bütün istifadə olunan bütün qablar bura daxildir. İstər ətir üçün istifadə eləyəsən, istərsə də sürmə qabı olsun, hər bir qab deyir ki, bura daxildir. Cümhur alimləri bunu deyirlər. Amma başqa alimlər deyirlər ki, onlardan San'ani rahimehullah, həmçinin Şəvkani, həmçinin Şeyx Muhammed ibn Salih Əl-Üseymin rahimehullah, bunlar isə deyirlər ki, yox, yalnız yemək və içməyə xasdır. Buradakı haramlıq yemək və içməyə xasdır.
Buyururlar ki: "Ve emme istimal awani fi gayri al-akl ve şurb ket-tatayyub ve tekahhul ve vudu ve gusl ve nahviha fe huve caiz." Bu alimler derler ki yemek ve içmekteki dir ki haramlık yemek ve içmekte hastı. Ama dir ki qabları yemek ve içmekten başka şeylerde istifade etmek, ətir qabı kimi, sürmə qabı kimi, dəstəmaz və yaxud da qusul almaq üçün istifadə etmək, bu kimi şeylərdə deyir ki, caizdir. Qadağan deyir ki, yalnız yemək və içməyə aiddir. Bunlar, bu alimlər hədisin zahirini götürüblər. Deyirlər ki, çünki Peyğəmbər sallallahu aleyhi ve sellem bu hədisdə xüsusi bir şeydən qadağan eləyib. O da nədir? Yemək və içmək. Bu da dəlildir ki, xüsusi bir şeydə qadağan eləyibsə, bu da dəlildir ki, bunlardan başqaları caizdir. Deyər Peyğəmbər sallallahu aleyhi ve sellem yemək və içməkdən başqalarını da qadağan etmək istəsəydi, ümumi olaraq deyərdi ki, qablarda, qızıl və gümüş qablardan istifadə etmək haramdır. Qızıl və gümüş qablar haramdır. Amma Peyğəmbər sallallahu aleyhi ve sellem burada qızıl və gümüş qabları yalnız yemək və içməkdə istifadəsini qadağan olduğunu bildirdi. Və şeyx buyurur ki, şeyx Abdullah Fovzan Hafizahullah buyurur ki, lakin deyir, təqva baxımından, ehtiyat baxımından başqa istifadə olunan qablardan da deyir ki, çəkinsə daha yaxşıdır. Çünki deyir, bu rəydə olan alimlər var, şeyx Abdurrahman Seyyidi Rahimahullah və həmçin şeyx Abdüləziz İbn Baz Rahimahullah bu alimlər də yəni, başqa qabları da əhatə elədiyini deyirlər. Və sonra baxırıq İbn Hüseymin Rahimahullahın bu hədis barədə qeyd elədiyi faydalara. Və İbn Hüseymin Rahimahullah da şərhin əvvəlində buyurur ki, Əl-aslu fil-əvani əl-xil. Bu hədisin şərhindədir ki, qablarda əsil nədir? Halallıqdır. Yəni, qablarda əsil budur ki, qabları istifadə etmək halaldır. Və əyyü inəin təəkülü fihi fəl-aslu fihi əl-xil. Hansı qab ki, onda yiyirsən, və yaxud da içirsən, əsil budur ki, halal. İllə mə dəllət dəlil alə təhrimihi fə innəhu haram. Yalnız haramlığına dəlil olan qablardan başqa artıq o haramdır. Və lihəzə ləv ənnə insanən şəribə fi inəin min xəzəf və qal ləhu qail həzə haram. Buna görə deyir ki, bir insan saxsı bir qabda su içərsə, bir nəfər ona desə ki, bu qabda su içmək haramdır. Fə innənə nəqulu ləhu əleykə bid dəlil. O zaman ona deyirik ki, sən dəlil gətirməlisən. Çünki əsil halaldır. Sən haram deyən insan dəlil gətirməlidir ki, bunun haramlığını bildirsin. Fə idə qalə huva, əgər o qayıdıb deyərsə ki, əynə dəlili ələ ən təşrəbə fil xəzəf hələl, o qayıdıb deyərsə ki, yaxşı xəzəfdə, yəni bu saxsı qabda su içməyə hava olmasına dəlil hardadır? Yəni, qarşı tərəf cavab verirsə ki, yəni, saxsı qabda su içməyin hava olmasına dəlil hardadır? O zaman ona deyirik ki, əd-dəlil, ədəmu dəlil ələt-təhrim. Dəlil, haramlığa dəlilin olmamasıdır. Nəyə görə? Çünki əsil burada halallıqdır. Əsil halallıqdır, haram olması üçün mütləq dəlil lazımdır. Və ondan sonra şeyx buyurur ki, faydalardan deyir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm burada da, yəni dəvəti, hikmətli dəvətindəndir ki, Peyğəmbər sallallahu aleyhi və səlləmin bir söz, bir şeyi qadağan etdiyi zaman, bir söz dediyi zaman onun hikmətini zikr edərdi. Peyğəmbər sallallahu aleyhi və səlləm deyir ki, فَإِنَّهَا لَهُمْ فِي الدُّنْيَا وَلَكُمْ فِي الْآخِرَةِ. Burada Peyğəmbər sallallahu aleyhi və səlləm hikməti zikr edir. Burada bildirir. Və ondan sonra burada səbəblər var idi. Hansı ki, dedik ki, səbəbləri Şeyx İbn Hüseymin Rahimahullah rədd edir. Hansı ki, deyirlər ki, kasıbların qəlblərini sındırmaq var. Həmin qablarda istifadə etmək. Şeyx İbn Hüseymin Rahimahullah buna rədd edərək deyir ki, yəni əgər deyir, bu səbəbi gətirsək,
Onda deyir ki, bütün kasıbların qəlbini sındıran şeylərdən çəkindirək. Yəni bu səbəb olsaydı, onda başqa o qədər qiymətli əşyalar, məsələn qiymətli maşın, böyük evlər və s. bu kimi şeylər var. Yəni gələ bu şeylərdən də gərək misal çəkmək olar. Yəni bunlardan da çəkindirək insanları. Yəni bunlar, yəni o zaman yəni bunlar da haram olmalıdır. Əgər yəni bu səbəb olsaydı, kasıbların qəlblərini sındırmamaq. Həmçinin təkəbbürlük və fəxirlənməyin əlamətidir deyənlərə rədd olaraq şeyx buyurur ki, yəni deyir ki, bu səbəbi də həmçinin gətirsək, onda qiymətli olan hər bir şeydən çəkindirməliyik ki, yəni bu da təkəbbürlüyə aparır. Misal olaraq, qızıl və gümüşdən daha qiymətli əşyalar var. Yəni almaz kimi. Onda bunu da qadağan etməliyik ki, yəni bu da təkəbbürlüyə aparır. Amma əslində, yəni bunun haramlığı gəlməyib. Yəni ən doğru, yəni heç bir ziddiyyət tələb etməyən səbəb Peyğəmbər sallallahu əleyhi və səlləmin dediyi səbəbdir. O da dünyada kafirlər üçündür. Yəni siz də onlara oxşamayın. Peyğəmbər sallallahu əleyhi və səlləm bildirmək istəyir ki, siz də onlara oxşamayın. Və Şeyx faydalardan həmçinin buyurur ki, bu hədis qızıl və gümüş qabların haramlığına, yemək və içməkdə qızıl və gümüş qabların haramlığına dəlildir. Çünki əsl qadağanda haramlıqdır. Qadağan gəldisə, əsl budur ki, haramlıqdır. Yalnız dəlil, başqa bir dəlil onu məkruhluğa sala bilər. Nə qədər ki dəlil yoxdursa, o haramlıqda qalır. Və həmçinin faydalardan İbn-i Seymin Rahimullah buyurur ki, Ənnəhu lə fərqə beynəl əniyyətl kəbirə əvs-səğirə əvl əkl kətir əvs-şürbil-yəsir. Deyir, fərq yoxdur, istər böyük qab olsun, istər kiçik qab olsun, istər çox yiy, istər az yiy, çox iç, az iç, fərqi yoxdur. Yemək ve içmək bu qablarda qadağandır. Ve həmçinin faydalardan Peygamber sallallahu aleyhi ve sellemin güzel təlimi. Peygamber sallallahu aleyhi ve sellem səbəbi zikrelədi burada. Yani səbəb zikri olunanda artık insanın qəlbi, hikmət zikri olunanda artık insanın qəlbi rahat olur. Bu da şəriətin ucalığını bildirir ki, şəriət bir hökm verdiği zaman, Allah ve Resulü bir hüküm verdiği zaman mütlak bilinir ki burada bir hikmet var. Hatta bazen bize hikmet aydın olmasa da insan itikad etmelidir ki mütlak burada hikmet var. Ve burada da Peygamber sallallahu aleyhi ve sellemin buradaki hikmeti de zikrelemesi, qeydelemesi Peygamber sallallahu aleyhi ve sellemin güzel təlimini gösterir. Və İbn-i Seymur Rəhməullah burada gətirir ki, həmçinin, deyir ki, Cəvazu istiəməl əniyyəti zəbi vəl-fiddə fi qeyl əkli və şürb. Yəni, nəhyə innəmə hu ənil əkli və şürbi fəqat. Deyir ki, qızıl və gümüş qabları yemək və içməkdən başqa şeylərdə istifadə etməyin caizliyi. Çünki bu hədisdə qadağan yalnız yemək və içməyə aiddir. Və İbn-i Seymur Rəhməullah bu, sonra qeyd edir ki, Həkə bəzi nəs ənəl ələmə əcmə ələt təhrim və ləkin hədə leysə bir sahih. Deyir ki, bəzi alimlər icma qeyd ediblər ki, yəni qızıl və gümüş qablarda yemək və içməkdən başqa şeylərdə istifadə etmək də haramdır deyə icma qeyd ediblər alimlər. Deyir ki, bu sahih deyil. Deyir ki, icma yoxdur bunda. Bunu İmam Şəvkani Rahiməullah da Neylül Əvdar kitabında inkar edib. Ki icmanın olmasını, olmamasını. Ve buyurur ki inne sünne tedullu ala enel muharram huvel aklu ve şurbu fakat. Diyor ki sünnet delalet edilir ki, yani hadis delalet edilir ki haram olunan yalnız yemek ve içmekti. Ve burada da diyor ki kıyas sahih değil. Kıyas sahih değil. Və ondan sonra Ummu Sələmə radiyallahu anhənin hədisi gəlir. Ummu Sələmə radiyallahu anhənin hədisi bu hədisdə gümüş qablarda su içmək barəsində şiddətli nəhidir. Yəni Ummu Sələmə radiyallahu anhə qalət, qalə Rasulullah sallallahu aleyhi və səlləm, əlləzi yəşrəbu fi inəil fiddəti innəmə yücərciru fi batnihi nərə cəhənnəm. Muttəfəqun aleyh. Ummu Sələmə radiyallahu anhə deyir ki, Peyğəmbər sallallahu aleyhi ve sellem belə dedi.
O kəs ki gümüş qabda su içir, onun qarnında cəhənnəm o yalnız ki öz qarnında cəhənnəm odunu səsləndirir və yaxud da alovlandırır. Burada cərcərə sözü yücərciru, yəni onun səsini bildirir. Və bunu İbn Həcər Rahimullah bu hədisdə çıxan hökmü əvvəlki hədisdə də olmasına baxmayaraq İbn Həcər Rahimullah nəyə görə zikr eləyir? Bu məsələ şiddətli olmasını bildirməsi üçün. Bildirmək üçün ki, yəni bu məsələ şiddətli məsələdir. Yəni, hətta Peyğəmbər sallallahu aleyhi ve sellem cəhənnəmlə hədələyib. Onun qarnında deyir ki, cəhənnəm odu səslənər, alovlanar. Hədisin ravisi Ümmü'l-Müminin Ümmü Sələmə radiyallahu anhədir. Ümmü Sələmə radiyallahu anhə künyəsi ilə məşhurdur. Adı isə Hind binti Əbi Ümeyyə. Hind binti Əbi Ümeyyədir. Əbi Ümeyyən, yəni atasının adı da Hüzeyfə ibn-i Müğiradır. Künyəsi ilə məşhurdur. Adı ilə tanınıb və İslamın əvvəlində İslam'a gələnlərdəndir. Onun Peyğəmbər sallallahu aleyhi ve sellemdən əvvəlki əri Əbu Sələmə radiyallahu anhudur. Əbu Sələmə radiyallahu anhudur. Və Əbu Sələmə radiyallahu anhu Peyğəmbər sallallahu aleyhi ve sellemin bibisi oğlu olub. Və həmçinin Peyğəmbər sallallahu aleyhi ve sellemin süt qardaşı olub. Əbu Sələmə radiyallahu anhu. Yəni, Əbu Sələmə radiyallahu anhu Uhud döyüşündən sonra vəfat edib və Ümmü Sələmə radiyallahu anhə Əbu Sələmə radiyallahu anhunu çox sevirdi. Və həmçinin onlar da yəni əmi oğlu, əmi qızı idilər. Çünki Əbu Sələmə radiyallahu anhu Ümmü Sələmə radiyallahu anhənin əmsi oğlu idi. Yəni əmsi oğlu ilə evlənmişdi. Və Əbu Sələmə radiyallahu anhu dünyasını dəyişəndə Ümmü Sələmə radiyallahu anhu deyir ki: "İnna lillahi və inna ileyhi raciun. Allahumma ecirni fi musibeti və xluf li xeyran minha." Və xluf li xeyran minhu. Ümmü Sələmə radiyallahu anhu bu duanı edir. Deyir ki: "Biz Allah'ınıq, Allah'a da qayıdacağıq. Allah'ım, mənim müsibətimdə mənə əcir ver və məni ondan xeyirlisi ilə əvəz elə. Mənə ondan xeyirlisi ilə əvəz elə." Və bu hədisi özünü, yəni bu hədisi müsibət gəldiyi zaman bu duanı oxumaq barədə olan hədisi özünü də, yəni Ümmü Sələmə radiyallahu anh rəvayət eləyib, yəni rəvayət eləyib, Səhih Müslimdə gəlib bu hədis. O vaxt ki, Əbu Sələmə radiyallahu anh ölür, dünyasını dəyişəndə Ümmü Sələmə radiyallahu anh deyir ki, bu duanı eləyir. Sonra deyir ki: "Eyyül müslimine xeyrun min Əbi Sələmə." Deyir ki: "Əbu Sələmədən xeyirli kim ola bilər ki də? Bundan sonra Allah Teala mənə onu versin." Yəni İslamda Peyğəmbər sallallahu aleyhi ve selleme hicret eləyən ən birinci ailəyik. Yəni Əbu Sələmə radiyallahu anhudan xeyirli kim ola bilər? Deyir, sonra mən bu duanı yenə də elədim deyir. Ümmü Sələmə radiyallahu anhə deyir ki: "Peyğəmbər sallallahu aleyhi ve sellemi verdi mənə Allah Teala." Deyir ki: "Allah Teala mənə Peyğəmbər sallallahu aleyhi ve sellem verdi Əbu Sələmədən sonra." Və Peyğəmbər sallallahu aleyhi ve sellem Əbu Sələmə dünyasını dəyişəndən sonra Ümmü Sələmə radiyallahu anhəyə, yəni iddə müddəti bitəndən sonra elçi gedir və hicrətin 4-cü ilində Ümmü Sələmə radiyallahu anhə ilə evlənir. Və Ümmü Sələmə radiyallahu anhə hicrətin 62-ci ilində Mədinədə vəfat edib və o Peyğəmbər sallallahu aleyhi ve sellemin zövcələri içərisində ən son dünyasını dəyişəndir. Allah Teala onların hamısından razı olsun. Ya bu hədisdəki hökm də bundan əvvəl keçən Hüzeyfə radiyallahu anhunun hədisindəki hökm eynidir. Yəni haramlığı bildirir. Və həmçinin burada əlavə hökm var. O da nədir? Burada bildirir ki, cəhənnəmlə hədələməsi, Peyğəmbər sallallahu aleyhi ve sellemin cəhənnəmlə hədələməsi onu bildirir ki, gümüş qabda su içmək və yaxud da yemək böyük günahlardandır. Min kebairiz zunub. Şeyx buyurur ki, böyük günahlardandır. Və həmçinin dəlil var ki, ennel cəzə min cinsil əməl. Cəza
əməlin növündən olur. İnsan su içdiyi zaman qarnında suyun yəni boşluğuna suyu düşdüyü zaman suyun səsi olduğu kimi qiyamət günü dedik ki, cəhənnəm onun qarnında səslənəcək, alovlanacaq. Allah korusun. İllə ən yətubə fəyətubə Allah əleyh. Yalnız tövbə edib Allah Teala onun tövbəsini bağışlayandan başqa. Allahu aləm. Allah Teala istifa edənlərdən eləsin. Allah Teala bizə şəriəti, dinimizi ən gözəl şəkildə yaşayıb, yəni öyrənib əməl edənlərdən eləsin. Və sallallahu alə nəbiyyinə Muhammed və alə alihi və sahbihi ecmaîn. İhlasla.com saytı tarafından təqdim olundu.